Ötən gün dünyasını dəyişən Azərbaycan millisinin sabiq üzvü Şəhriyar Rəhimov dəfn olub. Mərhum futbolçu Xırdalan şəhər qəbristanlığında atası Ağəli Rəhimovun məzarının yanında torpağa tapşırılıb. Dəfn mərasimində Şəhriyar Rəhimovun ailə üzvləri, yaxınları, keçmiş komanda yoldaşları və futbol ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Qeyd edək ki, Şəhriyar Rəhimov 34 yaşında onkolooji xəstəlikdən vəfat edib. O 2018-2019-cu illərdə Azərbaycan millisinin heyətində 9 oyunda meydan çıxıb. Mərhum futbolçu karyerası ərzində İnter, Karvan, Azal, Rəvan, Kəpəz, Zirə və Səbail klublarının formasına geyinib. Şəhriyar Rəhimov 2022-ci ilin əvvəlində karyerasını başa vurub.